bir obyekt kimi baxırlar, özlərinin bir gəlir mənbəyi kimi baxırlar və xalqa da o obyektdə, həmin müəssisədə işləyən fəhlələr kimi, nökərlər kimi, qullar kimi baxırlar. Hakimiyyət Azərbaycanı özünün obyekti kimi görür. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başqanı Tural Abbaslı deyib, Partiya Başqanı sistemin bu cür olmasını xalqın susqunluq nümayiş etdirməsində gördüyünü bildirib. Azərbaycan hakimiyyətindən bu idarə etməni düzəldəcəyini gözləmək sadəlövlük olardı deyə Tural Abbaslı əlavə edib. Haqsızlıq edirlər, niyə rüşvət alırlar, niyə korrupsiya edirlər? Niyə xalqa xidmət eləmirlər, niyə öz başınalıq eləyirlər? Yəni bu sualları artıq 30 ildir biz mən düşünürəm ki, xalq olaraq öz içimizdə bitirmişik niyəsini. Çünki xalqı sevmirlər, dövlət sevmirlər, vətəni sevmirlər, millət sevmirlər, xalqın sadə insanını, sahibkarını, iş adamını, fəhləsini, kəndlisini, tələbəsini heç kimi sevmirlər və Azərbaycana bir obyekt kimi baxırlar, özlərinin bir gəlir mənbəyi kimi baxırlar və xalqa da o obyektdə, həmin müəssisədə işləyən fəhlələr kimi, nökərlər kimi, qullar kimi baxırlar. Və niyə eləməlidirlər? Bax, niyə, məsəl üçün, indi bizim bəydən niyə rüşvət almasın ki? Pulu varsa alacağım da, qardaş, mən hakimiyyətdəm axı, mən vəzifədəyim, almalıyam. Və biz bu düzənə də razılıq vermişik xalq olaraq. Necə razılıq vermişik? Hələ 30 ildir bunlar hakimiyyətdə qalırsa, demək ki, burada problem bizdədir. Bizdə nəsə səhvlik var, yanlışlıq var. Hə, hakimiyyət avtoritardır, hakimiyyət ədaləti seçki keçirmir, hakimiyyət, belə deyək də, qəddardır, represiv aparatı var filan. Bunlar təbii ki, özünü qoruyacaqdır, özünü müdafiə instinktidir. Neynəsin, desin ki, o məşrubatda deyir, aç qapını gələk səni, öldürək məşrubatda müraciət edir, sərvərə müraciət edir, qoçur ki, aç qapını gələk səni. İndi nə gözləyirsiniz? Gözləyirsiniz ki, bu hakimiyyət desin, gəlin bizi yıxın, sonra da bizi məhkəmə qarşısına çıxardın, fəni, yox, özün qoruyacaq, yəni qoruyur da və qorunma üsullarından biri də budur. Əhalinin, sahibkarların, sadə insanların varlanması və yaxud da rifah vəziyyətlərinin yaxşılaşmasına imkan verməmək. Niyə? Çünki, məsəl üçün, adi bir vətəndaş bir az vəziyyəti düzələn kimi qəzet oxuyacaq, başlayacaq bu maraqlanmağa partiyalarla, siyasətlə, deputatım kimdir, bələdiyyəm kimdir, icra başçım kimdir, neynir, neynəmir. Yəni, başlayacaq artıq, belə deyək, indi hakimiyyətin təbirinizə desək, lazımsız suallar verib, lazımsız hərəkətlər eləməyə. Ondan sonra qoyub başı özünə qarışsın, o deyə yetimin papağını götürüb başından sonra təzdən qayıtlar. Bax, indi axsaqqala qarşı haqsızlıq olub, indi danışar hər halda dərdini tamaşaçılar da bilər. Məsələn, sabah bir məhkəmə qərar versin ki, məsələn, Ziya Məmmədov, Ayyən oğlu da götürüb gətir cəmatın pulunu verir. Məsəl üçün, və yaxud da bir villanın sat cəmatın pulunu qayıtlar və yaxud da ki, indi deyir, şeir yazıram, namaz qılıram. Yəni, hər qılınan namaz qəbul olunmur. İndi qəbul olunub-olunmayacaq Allahın bilir deyişdir. Amma qul haqqına girən insan ahirətdə həmin quldan haqqını, belə deyək də, halallıq istəmir.